الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. Ucə Allahın salamı, xeyir, duası, bərəkəti bütün qardaşların üzərinə olsun. Rəbbimizə şükürlər olsun, belə bir gözəl məclisdə görüşmək qismət elədi. Həqiqətən elm məclisləri çox önəmlidir, çox dəyərlidir. Elm məclisləri ki, Allah Tealanın mələkləri vardır ki, səmadan bu elm məclisləri üçün enərlər və öz hər yerdə, harda varsa elm məclisləri yer üzərində, həmən elm məclislərini dövrəyə alırlar ta səmanın 7-ci qatına qədər uca otaqdan orada oturanlara bağışlanma diləyərlər. Onun görə elm məclisləri yer üzərində Allah Teala yer üzərində cənnət bağçası adlandı. Onu buyurur ki, və izə marartum bi riyadil cənnə, cənnət bağçalarından keçəndə orada faydalanın. Belə ki, ey Allahın Rəsulu, cənnət bağçaları nədir ki, zikir məclisləri. Yəni zikir nədir? Allahın adı çəkilir, Peyğəmbərimiz s.ə.v-in adı çəkilir, bir ayə oxunur, bir hədis oxunur. Allah Teala bunları yer üzərində cənnət bağçası adlandırır. Ona görə də elm məclislərində iştirak etmək imkan daxilində. Çünki mələklər orada oturanlar üçün bağışlanma diləyirlər. Allah Teala şükürlər olsun ki, artıq ölkəmizdə nə qədər belə elm məclisləri olur. Allah şükürlər olsun. Və hətta başqa bir rivayətə gəlir ki, Rəbbimiz inşallah bizə bu dərəcəyə nail olanlardan eləsin. Və deyir ki, onlar oradan durarkən, yəni məclis bitərkən Allah Teala deyər ki, "Qumu mağfuran lakum." Artıq deyir, günahlarınız bağışlanaraq qalxın. Fəqat bu dilə səyyiətüküm həsənət. Hətta günahlarınız belə deyil, savaba çevirir, subhanallah. Onun gəlir, elm məclisinin dəyərinə baxın. Peyğəmbərimiz s.ə.v bir gün sahabələri görür, məclisə girir. Peyğəmbər s.ə.v-in məclisinə ev yaxındır. Görür ki, sahabələr oturublar. Biraz gec vaxta qədər oturublar. Deyir, Allahu mə əczəkum, mə əczəsəkum. Yəni, and iş Peyğəmbər s.ə.v. Yəni, deyir, niyə oturmuşsunuz burada? Yəni, səbəb nədir? Deyir, oturmuşuq, Allahı zikr eləyək, ahirəti xatırlayaq, Allah Tealanın bizə verdiyi nemətlərimizi yada salaq. Allah mə əcləsəkum illə həzə, yəni and işi, deyir, Allaha and olsun, bunun üçün oturmuşsunuz. Deyir ki, Allaha and olsun, bunun üçün oturmuşuq. Peyğəmbər s.ə.v buyurur ki, sizə inanmadığım üçün and işdirmirəm. Yəni elə zənn etməyin ki, sizə qarşı töhmətim var, inanmıram. Xeyr, əksinə deyir, Cəbrail gəldi, subhanallah, Cəbrail gəldi və dedi ki, deyir, Allah Teala sizinlə fəxr eləyir mələklər önündə. Allah Teala nə zaman fəxr eləyər bir bəndəsi ilə? Əlbəttə ki, onu bağışlayandan sonra və ondan razı qalandan sonra. Yəni, düşünün, bir elm məclisində iştirak eləmək bəlkə insanın indiyə qədər etdiyi bütün günahlarını silər və bununla cənnəti qazanar. Çünki Allahın nədir? Rəhməti genişdir. Rəbbimizə şükürlər olsun ki, bu elm məclisində Allah Teala xeyirli, bərəkətli eləsin. Yəni, səbəbkarlara da, iştirak eləyənlərə də hamısına Allah razı olsun. Belə elm, belə bir şərait var. Həqiqətən Allahın bir nemətidir ki, qardaşlar bir yerdə yığışırlar, namaz qıla bilirlər, Peyğəmbərimizə hədisini oxuya bilirlər, subhanallah. Bu ən böyük nədir? Nemətlərdən birisidir. Allah Teala bizlərə hər zaman belə gözəl nemətlər bəxş eləsin. Və deyir ki, gözəl bir söz oxudum, istədim sizlərlə bölüşüm. Yəni bu məclisimiz bir-birimizə nəsihətdir. İnsan oxuduqca, yeni bir şeyləri oxuduqca insan birinci dərəcədə özünə nəsihətdir. Sonra digər qardaşlara nəsihətdir. Çünki elm belə bir şeydir ki, hər zaman gələn nədir? Təkrara ehtiyacı var. Hər zaman təkrar olsun, çünki şeytan nəyini unutdurur. Və deyir ki, əhsinə zannə billəy, hər zaman Allaha qarşı gözəl zəndə ol. Müsəlmanların ən böyük problemi nədir? Bugünkü günümüzdə içərisində biz olaraq hamımızın ən zəif nöqtəsi nədir? Allaha qarşı gözəl zəndə deyilik. Hər kəs deyə bilər ki, mən Allaha qarşı gözəl zəndəyəm. Amma Allaha qarşı o gözəl zənd insan nə zaman ortaya çıxır, sıxıntıya düşəndə, Allah Teala bəla ilə imtihan eləyəndə, başına bir müsibət gələndə, o zaman gözəl zəndədir, yoxsa yox, o zaman ortaya çıxır. Amma hər kəs deyir ki, mən Rəbbimə qarşı nədir? Gözəl zəndəyəm. Ona görə Qüdsəl Allah Teala buyurur ki, bu ən əzəmətli qəlbi ibadətdir. Allah Teala kim müvəffəq edibsə, o əlbəttə ki, müvəffəq olacaq. Amma ki, çoxları şikayət edirlər sıxıntıdan, şikayət edirlər duaların qəbul olmamasından, hər bir problemdən. Nəyə görə? Çünki sən Rəbbinə qarşı gözəl zəndə deyilsən. Sən necəsənsə, elə də qarşılıq olacaq sənə. Çünki bunu Qüdsədirsə, Uca Altı buyurur ki, Ənə ində zanni əbdi bi. Baxın, Qüdsədirsə. Qulum mənə qarşı hansı düşüncədədirsə, zən. Rəbbin haqqında sənin fikrin nədir? Yəni, Allah hər şey qadirdir. Məni sıxıntıdan qurtaracaq, duamı qəbul edəcək, şəfa verəndir. Belə düşünürsən, yoxsa artıq mənim duam qəbul olmaz, artıq mən bu problemdən qurtara bilməyəcəm,
Deməlisən, əgər elə düşünürsənsə, Allaha qarşında gözəl zəndə deyilsən. Deyək ki, və ənə məhu izzəkarani. O məni xatırlayarsa, mən onunlayam. Subhanallah. İmam Suyuti rəhməhullah buyurur ki, bu ayəni deyir, yəni ayədə də gəlir, fəzkurun əzkurkum. Məni zikr edin, mən də sizi zikr edim. Deyir, bu ayədə insan düşün, dayan, nə deməkdir bu? Yəni, uca Allah, kainəlid yaradan deyir ki, məni xatırlasan, mən səni xatırlayaram. Öz nəfsində xatırlasan, öz nəfsində xatırlayaram. Yox, bir toplum içərisində xatırlasan. Baxın, insanlar içərisində xatırlama nə deməkdir elm məclisində? Allah da deyir ki, mən daha xeyirli toplum, yəni mələklər içərisində xatırlayaram, subhanallah. Ona deyir ki, وَاِنْ تَقَرَّبَ اِلَيَ شِبْرًا Əgər mənə bir qarış yaxınlaşarsa, تَقَرَّبْتَ اِلَيْهِ ذِرَاعًا Mən ona bir arşın yaxınlaşaram. Mənə bir arşın yaxınlaşarsa, mən ona daha yaxınlaşaram. Yəni, Allah sana bura nə deyir? Möminin Allaha qarşı gözəl zəndə olması və ən əzəmətlidir ibadətlərdən birisi. Və buyurur ki, اِنْ ذَنَّ بِي خَيْرًا Əgər mənim haqqımda xeyir düşünürsə, ona da qarşılıq o olacaq. Və in zənnə bi şərran, yox, mənim haqqımda şər düşünürsə ki, yəni, artıq mənim dualarım qəbul olmayacaq, artıq mənim tövbəm qəbul olmayacaq, artıq mən bu sıxıntıdan qurtara bilməyəcəm, elə dədir, qarşılıq var, deyir. Çünki sən Rəbbinə qarşı nədir? Gözəl zəndə deyilsən. Onun nədir? Ən əzəbət nədir, ibadət nədir? Gözəl zəndə olmaq. Yəni, bunu insan hər zaman soruşanda ki, bir alimlərimiz gözəl zənnə mən necə bilim? Deyir ki, xoş halında necəsənsə, xoş halında hər kəsdir, mən Rəbbimə qarşı gözəl zəndəyəm. Xoş halında necəsənsə, əgər başına bir müsibət gələndə xoş halındakı kimidirsə qəlbin, o zaman sən Rəbbinə qarşı gözəl zəndəsən. Möminin əsas imtihanı harada çıxır? Allahlara bir şey imtihana çəkəndə, müsibətlə, bəlayla, xəstəliklə, hər hansısa bir şeylə. Əgər o zaman sən əgər gözəl zənni itirirsənsə, deməli sən nədir? Gözəl zəndə heç zaman nə deyilsən. Onu deyir ki, İnnə raca fi rəhmətillah. Allahın rəhmətinə ümid bəsləmək. Yəni, hər zaman Rəbbim bağışlayandır. Ona qarşı gözəl ümid bəsləmək insan üçün neyniyər? Qapıları açar, itayətdə onu gücləndirər və hətta müstəhəb əməlləri yerinə yetirməyi də onun üçün deyir, rahatlaşdırar. Onun nədir? İyyəkə ən tusi əzzannə billəhi. Allaha qarşı pis zəndə olmaqdan çəkin. İnsanların çoxu deyir, Allaha qarşı pis zəndədirlər. Və çox az insan vardır ki, mömin insan vardır ki, bundan xilas ola bilir. Əgər bir insan Allahın adları və sifətlərini bilirsə, o zaman Rəbbinə qarşı gözəl zəndə olacaq. Onun görə bir müsəlman imanın güclü olmanı istəyirsə, Allahın adları və sifətlərini öyrənmək lazımdır, qardaşlar. Rəhman, Rəhim, Əl-Azim, Əl-Qafur, Əl-Qahhar, bunların mənaları nədir? Onları bilsən, sən Rəbbinə qarşı gözəl zəndə olacaqsan. Ona görə bu insanın hər zaman imanını gücləndirir. Bu ən əzəmətli nədir? İbadətlərdən birisidir. Ona görə deyir ki, Əl-İntizar, Fərac. Əgər sən gözəl zəndəsənsə, hər zaman Rəbbindən çıxış yolunu gözlə. Yəni, əgər sənə bir imtihana çəkibsə, bir müsibətə çəkibsə, əgər sən ümidlə gözləyirsənsə ki, Allah Taala səni bu sıxıntıdan qurtaracaq, sən özü o gözləmə müddətində ibadətdəsən. Çünki kimə ümid edirsən? Uca Allah Taalaya. Ola bilsin, bir insan günaha düşər olsun. Nə zaman tövbə edəcəyini, günahlarının bağışlanması ümidi ilə yaşayır. O müddət ibadət halıdır. Və ya bir insanın müsibət baş verdi, xəstəlik baş verdi və ya bir insan ittiham olundu. Sən Allah Taaladan əl-fərac, bir qapı gözlə. O gözləmə müddətində ibadət halındasan. Heç zaman məyus olma ki, mən artıq bundan nədir? Xilas ola bilməyəcəm. Əksinə, baxın, Peyğəmbərimiz s.ə.v ən pak insan olmasına baxmayaraq. Seyyidi vələdi Ədəm, Adəm evladının seyyidi, alicənabı olmasına baxmayaraq. Peyğəmbərimiz s.ə.v-in Yəni, biz Peyğəmbərdən üstün ola bilər, xeyr. Peyğəmbər s.ə.v-in namusuna iftira attılar. Rasulullah s.ə.v-i vurdular. Rasulullah s.ə.v-i döydülər. Rasulullah s.ə.v-i qılıncdan vurdular. Halka üzünə girdi, qanı axdı. Yəni, Allah-u görür, ən sevdiyi qulunu imtihana çəkir. Ona görə də bir insan hər zaman Allah-u nədir? Xeyir gözləməlidir. Düşünün, Rasulullah s.ə.v-i pak insanın həyat yoldaşı iftira attılar münafiqlər. Subhanallah. Hə,
Hətta bir ay Allah Taala'dan cavab gözlədi. Ən son nə elədi? Ayə indi, Nur surəsi. Paç olduğunu alta bildirdi. Nəyə görə? Heç zaman nədir? Ümid üzmək olmaz. Allah Taala sevdiyi insanı hər zaman eynəyər? İmtihana çəkər. Ona görə də bir insan bu həyat boyu da nə qədər ki həyatda yaşayırsansa, düşün ki imtihan, müsibət, bəlalar, hər bir şey olacaq və hər zaman mömin ona hazır olmalıdır. Çünki nəyə görə? Allah Taala sevdiyi bəndəsini imtihana çəkər ki, öz dərgahına pak götürsün. O kəsləri ki, Allah sevmir, heç zaman onları imtihana çəkməz. Onları müsibətə çəkməz, xəstəliklə imtihana çəkməz, mal dövləti itirməyə imtihana çəkməz. Çünki onun Allah dərgahında bir dəyəri yoxdur. Allah Taala kimi çəkir? O bəndəsini ki, günahları var, istəyir ki, onu paklasın, öz dərgahına təmiz götürsün. Mömin hər zaman buna hazır olmalıdır. Ona görə də bir insanın ən böyük nümunəsi kim olmalıdır? Və dünyada ən xoşbəxt insan kim? Rasulullah sallallahu aleyhi və səlləm. Baxın, Rasulullah sallallahu aleyhi və səlləmə bütün bir imtihanlara baxmayaraq, ac qaldı, əziyyət çəkdi, vurdular. Amma ən xoşbəxt insan idi. Çünki nəyə görə? Qəlbi Allaha bağlı idi. Bu dünya üçün yaşamırdı. Deyir ki, bu dünya nədir? Fanidir. Biz hamımız gedəcək Allahın dərgahına. Uhud döyüşündə Rasulullah sallallahu aleyhi və səlləmə yaraladılar. İbn-i Qamiyə, müşriklərdən birisi, quyu qazıyır. Uhud dağı nədir? Uhud sıldırım daşdır. Bir quyu qazı ki, bəlkə deyir Rasul, bəlkə Məhəmməd bura düşər, mən onu vuraram, deyir Subhanallah. Yəni düşünün, biz Rasulullah sallallahu aleyhi ve sellem sevirik, Allah Taala bizə nemət verib, amma insanlar olub ki, onu öldürmək üçün hilə qurublar. Yəni ona görə nədir? Hidayət kimin əlindədir? Allahın əlindədir. Rasulullahın öz əmrisi iman gətirmədi. Rasulullah sallallahu aleyhi ve sellem insanı öldürmək üçün nəyini? Daşı, sıldırım daşı, əziyyətlə oturur, qazıyır. Rasulullah sallam düşsün ora, düşəndə vurur Rasulullah sallallahu aleyhi ve sellem, subhanallah. Qılıncdan, sağından, solundan, zirehli girir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, bütün udarlar başına dəyir, lə ilahə illallah. Halqası qırılır, üzünə keçir və elə zənn edirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem öldürüblər. Yəni, Allahın sevdiyini bax, belə imtihana çəkər. Rasulullah sallallahu aleyhi ve sellem, hansı ki, hər kəs axirətdə Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfaətinə qaçacaq, subhanallah. Adəmin yanına gələcəklə deyəcəklər ki, yox öz nəfsim. İbrahim əleyhissalam, İsa əleyhissalam, bütün peyğəmbərlər hamısı deyir ki, Məhəmməd, Məhəmməd, subhanallah. Ərşin altında səcdə edəcək və Allah Taala ona deyir, tərif qapısını açacaq. İndiyə qədər etmədiyi tərifləri edəcək. Deyəcək ki, başını qaldır, istədiyini verim sənə, subhanallah. Ona görə bir insanın ən çox nümunəsi kimi olmalıdır? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Həsrin üzərində yatır, həsrin üzərində. Belinə iz oturur. Ömər müxattab görür, ağlayır. Deyə Allah Rəsulu, bax deyir, Fars, Rumların imperatorları necə yatır. Bəlkə sənə bir döşək tikək. Deyir, subhanallah, deyir, onları deyir, dünyanı bizim, biz cənnəti istəyirik. Qoy mənə həsrim kifayətdir. Onun görə hər zaman sənin nümunən kim olmalıdır? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Əgər sən həqiqətən də Peyğəmbərimiz sallallahu aleyhi ve sellemi sevirsənsə, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemlə cənnətdə bir yerdə olmaq istəyirsənsə, çalışmalısan ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemi özünə nümunə götürəsən. Başqa bir şey deyil. Ancaq kimi Rasulullah sallallahu aleyhi ve sellem. Onun deyir ki, o zaman deyir, xoşbəxtlik nədədir? Baxın, xoşbəxtlik deyir, bu sözdədir deyir. Nə deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Kun fid dunya kənnəkə qarib əv əbir səbil. Bu dünyada bir qərib kimi ol və yaxud da ki, bir müsafir kimi ol. Belə düşünməlidir mömin. Səhər açanda axşamı gözləmə, axşam olanda səhəri gözləmə. O mənədə ki, Allah Taala hər an sənin canını ala bilər. Nəyi gözləyirsən sən? Əksinə sən sarılmazsan ibadətlərə, zikirlərə, dualara ki, Allah Taala səni ibadət üzərinə öz dərgahına götürsün. Kun fid dunya kənnəkə qarib əv əbiru səbil. Sən bu dünyada qərib ol deyib, ya da müsafir ol. Fətubə lil qurabə. Tuğbə cənnətdə bir ağacdır, bir köçdür, qəriblər üçündür, deyir. Ona görə xoşbəxtlik zənginlikdə deyil, xoşbəxtlik ancaq dünyada deyil. Xoşbəxtlik nədədir? Əlbəttə ki, Peyğəmbərimiz s.ə.v-in özünə kim nümunə götürübsə, o insan nədir? Bu dünyada deyir, xoşbəxtdir. Ona görə də bir mömin həyatı boyu nəyinəməli, bunu düşürməlidir. Və bilməlidir ki, Peyğəmbərimiz s.ə.v-lə razılıq sifətini öyrən. Ən çətin sifət nədir? Bir insanın razılıq sifətinə nail olması. Yəni, Rəbbindən razıdır. Kimdən sorsan, deyər ki, mən Rəbbimdən razıyam. Çətin anda bilinir kim razıdır, razı deyil.
Və insan razı olmağını Rəbbindən, hər kəs öz qəlbində bilir, heç kimsə kimsənin qəlbini bilmir. Hər kəs nə deyir, öz qəlbindən bilir. Ona görə deyir ki, Allaha razılığı Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən öyrən. Rəsulullah sallallahu aleyhi və səlləm necə idi əməllərində, həyatında, Allaha qarşı olan bağlılığında? Hər bir mömin istəyir ki, razı olsun. Razı olmalıdır. Ən böyük sifət nədir? Allahdan razı olmaq. Yəni, bir insan Rəbbindən razıdır. Baxın, Rasulullah s.ə.v bütün insanlara göndərilməsinə baxmayaraq, Məkkədə çıxıb deyər ki, kim mənə yardım eləyər? Tək qalmış Rasulullah s.ə.v, subhanallah. Və belə nə deyə əziyyətlərə dözüb. Mən yuvini, mən yansuruni, kim mənə sığınacaq verər? Kim mənə yardım eləyər? Heç kimsə kömək eləmir. Subhanallah. Amma nədir? Rəbbindən razı idi. Nəyə görə deyir ki, mən deyir Allahın mülkündəyəm. Soruşanda ki, ey Allah Rəsulu, axı bu qədər əziyyətlər nə deyərdi? İnni Abdullah, mən Allahın quluyam, lən yudəyyi'uni, Allah da deyir, mən heç zaman itirməz, tək qoymaz. Yəni, Allahın bil ki, sən Allahın mülkündəsən, Allahın mülküsən, Allah da səndən istədiyi kimi istifadə eləyə bilər. İstədiyi kimi səndən müamilə eləməyə onun haqqı var. Çünki sən kimsən ki, biz kimik ki? Ən sevdiyini sənin əlindən ala bilər. Ən sevdiyini, hər bir şeyini. Çünki sən onun mülkündəsən. Sən deyə bilməzsən axı, niyə belə oldu? Sən onun mülküsən. O nə deyir? İnni Abdullah, mən Allahın quluyam. Qulam mən. Lən yudəyyi'uni, amma Allah tələ məni niyə? Tək qoymaz. Onu görə nədir? Əgər sən razı qalmaq, Rəbbindən razısansa, sən bu dünyada ən xoşbəxt insansan. Və həmçinin də xoşbəxt olmaq istəyirsənsə, ətrafındakı insanlara deyir, onların qəlbinə, yəni hər zaman rahatlıq gətir, səadət gətir. İnsanlarla yaxşı davran, əgər bu dünyada xoşbəxt olmaq istəyirsənsə. İnsanlar var ki, ətrafındakı insanlar ancaq əziyyət görür. Amma insanlar var ki, ətrafındakı insanlar ancaq ondan yaxşı bir şey öyrənir. Xoşbəxtlik öyrənir. Xoşbəxtlik ancaq mal dövlətdə deyil. Yəni, mal dövlətdən yardımda deyil. Ola bilsin gözəl bir sözlə, bir ehtiyacını ödəməklə, ona bir gözəl salam verməklə, üzünə bir təbəssümlə, nəzər salmaqla. Onu buyurur, əhəbbun nəs ilə Allah. Allaha ən sevimli insan kimdir? Ənfə'uhum. İnsanlara deyir, faydalı olanlar. Və əhəbbul əməl ilə Allah. Allah üçün ən sevimli əməl hansıdır? Sururun tudxilhu alə muslim. Bir müsəlmanı sevindirmək. Və ya onun bir ehtiyacını aradan qaldırmaq. Və ya artıq onun deyir, aclığını aradan qaldırmaq. Onun ki, buyurur ki, وَلَاَنْ اَمْشِي مَا اَخِي مُسْلِمٍ Bir müsəlmanın ehtiyacında getmək, yəni onun ehtiyacının arxasında getmək, mənə deyir, bir ay, Rəsulullah deyir, bir ay məsciddədir, etikaf eləməkdən daha xeyirlidir. Hansı məsciddə? Peyğəmbərimizin məscidində. Bir ay mənə etikafda qalmaqdan daha xeyirlidir. Mən kəfə qadəbəhu, kim qəzəbini boğarsa, Allah da nə eləyər? Onu axirətdə qoruyar. Allah da onu nə eləyər? Örtər, günahlarının üstünü örtər. Ona görə nədir? Qiyamət günü Allah da nə deyəcək? Yəbni Ədəm, ey Adəm evladı, marittu fələm taudni, xəstələndim, məni ziyarət etmədin. Deyəcək, ey Rəbbim, mən sənə necə ziyarət edə bilərdim kimdir? Mən axı qulam, deyəcək, filan qulum xəstələnmişdi. Amma sən ziyarətə gəlsəydin, məni orada görərdin, onun yanında görərdin. Yəni, Allah xəstənin yanındadır yardımı ilə, inayəti ilə, xüsusi inayəti ilə, yardımı ilə. Yəni, onu görə nədir? Xəstə olan insan üzülmə. Allah sənin yanındadır, yəni xüsusi inayəti ilə Allahdan eləyir, sənin dualarını qəbul eləyir. Onu görə nədir? Yaxşılıq işləri nəyinəmə çoxalmaq. İnsanlara xeyir istəmək və hər bir müsəlman üçün gözəl bir qapı var. Deyir ki, وَدْخُلْ مِنْ اَقْرَبِ الْأَبْوَابِ Ən yaxın qapıdan deyir, Allaha yaxınlaş. Və insanların çoxu bu qapının dəyərini hələ bilmirlər. Və ya çoxları başqa bir yerdə axtarırlar. Nədir o qapı? Amma mömin bunu bilsə, Allaha bu qapıdan yaxınlaşsa, ən xoşbəxt insan olar, duaları qəbul olar və cənnəti qazanar. Çoxları nədir? Bundan məhrumdur. Bunun dəyərini bilmir. Nədir o qapı? Bəb-i zull və iftiqar.
Allaha nə qədər möhtac olduğunu anlamaq, Allaha öz acizliyini etiraf eləmək, Allahım, sənin aciz bəndənəm, sənə möhtacam, sadəcə dilindən demək deyil, qəlblə bunu yaşamaq. İnsanların çoxu bunu unudur. Və zənn edir ki, bugün hansı əməl edirsə, deməli, bu hansı əməlinə görə bu verilib, xeyr. Sənin acizliyinə görə verilib sənə. Nə qədər acizliyimi dərk etsən Allah qarşısında və aciz olduğu etiraf eləsən və aciz olduğu qəlblə yaşasan, o qədər Allaha yaxınsan sən. Deyir ki, alimlərdən birisi misal çəkir. Deyir ki, oruç qapısından yaxınlaşdım, gördüm ki, deyir, qapıda deyir, basabasdır. Namaz qapısından yaxınlaşdım, gördüm ki, deyir, basabasdır. Çox adam var. Çoxları bunu eləyirlər. Amma deyir, o əzzul, insan öz acizliyini, o fağırlığını, Allaha möhtaclığını anlamaq qapısından yaxınlaşdım, gördüm ki, deyir, o qapıda çox az adam var, deyir. Qapıya yaxınlaşanda Allah tara məni oradan içəri soxdu, deyir. İnsanların çox hələ bunu, bu ibadəti anlamırlar. Bizlər özümüz elə anlamırlar. Qaldı ki, digər cahil insanlar. Ona deyir ki, nə deyir? Allaha ən yaxşı qapı ki, öz acizliyini dərk eləmək. Heç zaman öz nəfsindən qürurlanma. Nə zaman qürurlansan, məhv olacaqsan. Nə qədər insanlar olub, öz nəfsindən qürurlanıb, elmi ilə qürurlanıb, ateist ölür. Subhanallah. Olmuş hadisə ərəb ölkələrində, hətta deyir ki, alimdə o qədər kitab yazırdı ki, deyir, Subhanallah. Hətta axır zamanlar görür ki, deyir, yazılarında özünü tərifləyir. Hafiz olur. Hafiz. Bir səhifəyə baxandı, digər səhifə əlini qoyur ki, o bir səhifəni də əzbərləyir. Amma nə zaman ki, başladı özünü tərifləməyə, bugün onun tovhid kitabları oxunu, özü deyir, ateist öldü, Allah inkar elədi, öldü. Çünki Allahın bizim ibadətimizə ehtiyacı yoxdur. Haşa lillah öz nəfsini bəyənəsən. Təkcə elmdə deyil, hər bir əməldə. Bax, mən gecə namazına qalxdım. Başladınsa öz nəfsimi övünməyə ki, məni kimisi yoxsa məhv olacaqsan. Hər zaman acizəm. Şuarı nə olacaq? Acizəm. Allahım, sənə möhtacam. Sənin qulunam. Və sənə möhtac qullardan elə sən məni öz nəfsimi qürurundan və öz nəfsimi bəyənməkdən qoru. Mömin hər zaman səcdədə bu duanı etməlidir. İnsan var, nafilə namazını çox edər. İnsan var, nafilə oruclarını çox tutar. İnsan var, əl açıqlığı çox edər. Başlayır öz nəfsini bəyənməyə. Nə zaman öz nəfsini bəyəndinsə, bil ki, məhv olacaqsın. Nə qədər insanlar görmüşü həyatda, nə zaman özlərini təriflədilər, vallahi məhv olur. Hələ öz gördüyümüz ətrafımızda olan insanlar. Ona görə dedi, Allahın ən yaxın hansıdır qapı? Əl-inkisarı qalb. Qəlbin Allah qarşısında zəlil olması. Möhtaclığını anlamaq. Peyğəmbərimiz s.ə.v. ağlayardı səcdədə. Nəyə görə? Allahda nə qədər möhtac olduğunu anlayardı, subhanallah. Ona görə çox deyir ki, duam qəbul olmur. Çünki sən hələ o bu qapıdan yaxınlaşmamısan. Çoxları elə zənn edir ki, bu nemətlər bunda varsa, deməli elə bunu layiq idi buna. Hətta bəziləri deyir ki, İbn-i Qeyyim elə zənn edirlər ki, bu daha çoxuna layiqdir. Subhanallah. Allahın verdiklərindən daha çoxuna layiqdir. Hər bir nəfsdə bu var. Nəyə görə? Çünki Allaha möhtac olduğunu, Allaha nə qədər onun qarşısında zəlil olduğunu, Allaha fağırlığını hələ anlamayıb. Ona görə dualarımızda, qardaşlar, bunu unutmayaq. Allahım, mən sənə möhtacam, səni aciz bəndənəm. Sən məni öz nəfsimin qürurundan qoru. Öz nəfsimi bəyənməkdən qoru. Hər kəs də ola bilər, bu var. Olur hər kəsə. Şeytan istəyir ki, sən öz nəfsini bəyənəsən, bildi ki, öz nəfsini bəyənsən, məhv olacaqsan sən. Dərhal tövbə etmə. Nəyə görə? Çünki insan nəyə görə öz nəfsini bəyənməlidir ki? İnsan aciz birinə deyir, bir quldur. Ona görə də nə deyir? Allah təala deyir, ən yaxın qapıdan daxil ol. O da nədir? İnsanın öz acizliyini anlaması. Hətta deyir ki, ariflərdən birisi soruşurla, əyəscudul qəlb, qəlb səcdə edilmi? Dedi, nəəm, yəscudul səcdədən, qəlbli elə bir səcdə edir ki, deyir, Allahla görüşənə qədər başını qaldırmır, yəni acizliyini. Qəlbin səcdəsi, bax, budur, deyir, aciz. Nə qədər Allaha möhtac olduğunu dinə, dualarım, Allahım, mən sənə möhtacam. Təkcə dinlən deyil, bunu qəlbən yaşamaq, Allahın nemətlərini yada salmaq. Qəlbin səcdəsi odur ki, deyir, başını heç zaman, deyir, Allahla görüşənə qədər qaldırmır. Hansı ki, deyir, budur, deyir, baxın, deyir. Əgər insanın qəlbi səcdə etsə, yəni acizliyini anlasa, bu ən böyük səcdədir. Ondan sonra bütün, deyir, əzaları Allaha səcdə edəcək, subhanallah. Kimə əl-həyyül qəyyum, daimi yaşayan, kainatı idarə edən, əgər sən hələ bunu qəlbin səcdəsindən yaşamamısansa, bu acizliyi dərk etmirsənsə, ona görə ibadətə tənbəl olacaqsan,
Vaxtı-vaxtına yerinə yetirməyəcəksən. Çünki sən hələ acizliyini, bu məqamı anlamamısan. Bu məqamla uca Allaha nə deyir? Yaxınlaşmamısan, subhanallah. Ona görə nədir? Bu ən əzəmətli nədir? İbadətlərdən birisidir, qardaşlar. Və həmçinin bir mömin vaxtının qiymətini bilməlidir, qardaşlar. Elə bir zamanda yaşayırıq ki, vaxt, şeytan vaxtı bizim əlimizdən alır. O qədər fitnələr, boş-boş şeylər, yəni vaxtı zay etmək, zamanımıza daha çoxdur. Onun ki, bir mömin deyir, vaxtının qiymətini bilməlidir. İbn-i Qeym deyir ki, qiymətül insan, himmətu, bir insanın qiyməti nədir? Dəyəri nədir? Himmə, yəni onun istəyi nədir, arzusu nədir? Bilməlidir, sənin arzun nədir? Arzun Allah'ın razılığını qazanma. Sənin bu dünyada şüarın bu olmalıdır. Mən Allah'ın razılığını qazanmalıyam. Mən cənnəti qazanmalıyam. Bunun üçün, əgər deyir, başqa şeydirsə deyir, zəifsən. Ona görə deyir ki, salihlərdən birisi, əxbirni ən ihtiməmin rəcul, bir insanın daha çox nəyə önəm verdiyini xəbər ver, onun necə insan olduğunu sənə xəbər verir. Subhanallah. Ona görə deyir ki, Peyğəmbər s.ə.v. Mən kənətil əxirətu həmmuhu. Baxın, kimin istəyi axirət olarsa, həm, yəni qəlbində bir sıxıntı var, qəlbində bir darlıq var, istək var, axirətim nə olacaq? Hər kəs deyə bilər ki, məndə var. Yox, bu ibadət tez unudur insan, şeytan unutturur. Dünya, filan şey, filan şey olsun, filan şey olsun. Amma kimin istəyi səhər açıldı, axşama qədər bunun qəlbindən nə keçir? Dünya işlərinə məşğul, amma nədir? Həm qəlbdə olan o sıxıntı istəyə nədir? Axirət. Görəsən, mən bugün Allahın razını qazandım mı? Görəsən, bugün mən neynədim Allah üçün? Mən kənətil əxirətü həmmu. Bax, bunun üçün çalışmaq lazımdır, qardaşlar. Dualarla, dualarla, gecə namazları ilə. Allahım, sən məni axirət istəyənlərdə ol. Bu dünyada ancaq axirət üçün yaşayım. Mən kənətil əxirətü həmmu. Bu rahat ibadət deyil, qardaşlar. İnsan bunu çalışmalıdır. Hər şey rahat verilmir insana. Yəni, insan addım atsın ki, Allah ona qapı açsın. Əgər bu olarsa insanın istədiyi, ən xoşbəxt insan nə deyir? Mən kənətin əxirət həmmuhu, kimin istəyi, arzusu, axirət olarsa, cəaləllahu ğinan fi qalbihi, Allah zənginliyi onun qəlbində verəcək. Və cəmaələhu şəmləhu, onun işlərini toparlayar Allah-u Teala. Yəni, iş bu dünyada bütün işləri ona rahatlaşdırırlar. Bir yerə düzülər. Və ətəttü dünya və hiyə rəğimə. İstəsir, istəməsə də Allahın verdiyi dünya ona gələcək. Və mən kənəti dünya həmmuhu. Amma kimin istəyi ancaq dünyadırsa, evindən çıxırsa hər dünya. Bugün nə qazandım? Filan şey olmadı. Filan kəsdə filan şey var, məndə bu nəyə olmadı. Filan kəsin maşının modeli mənə maşınından yaxşıdır. Filan kəsin evi mənə evimdən yaxşıdır. Biraz da işləyim, daha böyük ev tikim. Ancaq dünya, dünya, dünya. Dünya olmalıdır, dünya üçün çalışmalıdır insan. Dünya Allah'ta verdiyinə razı qal. Elhamdülillah, çalış. Amma ancaq dünya, dünya. Kimin deyil, ancaq istəyi dünya olarsa, cəaləllah faqrahu beynə aynəyhi. Allah'tan onun fağırlığını iki gözünün arasında edəcək. Necə? Doymayacaq. Və farraq əliyi şəmləhu. Onun işlərini paramparça edəcək. Hansı işdən yaranışır, yapışır, bərəkət yoxdur. Dağınıq. Nə qədər insanlar görürük? Ancaq giləylənirlər. Hər şeyi var, ən çox giləylənir. Bütün dünya verilib, ondan çox giləylənən yoxdur. Nə qədər insanlar şahid oluruq. Deyir ki, وَلَمْ يَأْتِهِ مِنَ الدُّنْيَا اِلَّا مَا قُدْرَ لَهُ Bilsin ki, dünyadan ancaq ona təqdir olunan gələcək. مَنْ جَعَلَ الْهُمُومَ هَمَّنْ وَاحِدًا Aman kimin istəyi ancaqsa bir şey olarsa, هُمُ الْمَعَدْ Artır, ahirət arzusu. Görəsən, mən ahirəti qazandım mı? Nə etdim mən bugün? Hansı zikirlər etdim? Hansı zikirləri min dəf etdim? Hansı nafilə namazlarını qıldım? Fürsət boş olan kimi zikir mi etdim? Boş olan mı olan kimi nafilə namazı mı qıldım? Bir insana yaxı əl mi tutdum? Kiminsə gözəl mi danışdım? İbadətdən yapışdım. Deyək ki, Kəfəllahu səirə humuməhu. Əgər bir insanın əsas istəyi ahirət olarsa, bütün dünya bütün dünya arzularını, bütün dünya o sıxıntıları Allah Teala öz üzərinə götürər. Subhanallah. Yəni Allah Teala səni deyincə rahatlaşdıracaq. Və men təşəbbəfə bihil humum min əhvali dunya. Amma ancaq kiminsə ancaq dünya dünya olarsa Allah Teala deyinərdi, onu tərk edər deyir, ona deyir heç bir şeyi verməz. Baxın subhanallah. İmam Əhməd rahimehullah ölüm anındadır. Görün alimlərin həyatına ancaq istəyi nədir? Axirət üçün nədir? Ölüm anındadır. Deyir ki,
su gətirin. Bilirsiniz, dəstəmazda saqqalı belə nə edir? Təxlil deyirlər. Təxlil, saqqalı belə deyir, su ilə yuvan nədir? Müstəhəbdir. Dəstəmazı gətirirlər, dəstəməz alır, saqqalını təxlil edir. Deyir, nəyə görə? Qoy sünnə ilə bu dünyadan keçim, subhanallah. Axirət, ancaq istəyi axirətdir, başqa şey deyil. Salihlərdən birisi ölüm ayağında, pisdir vəziyyəti. Deyir, oturdu, durdu, namaza durdu. Deyir, nə edirsən sən? Deyir ki, istəyirəm, birazdan deyir, səhifələrim büküləcək, son əməlim deyir, namaz olsun. Axirət üçün yaşayır. Allah da rahatlaşdırır ona. Bu deyir, istəyi ancaq nə olub? Axirət. Onu Allah da rahatlaşdıracaq. Və bu dünyadan da ibadətlə keçəcək. Ona görə nədir? Baxın, nədir İbn-i Qeyyim? Baxın, qardaşlar, bu sözü yadda saxlayın. İbn-i Qeyyim gözəl bir dənə bizə bir tərəzi verir. Yəni, bu Peyğəmbərimiz s.ə.v-in hədislərindən çıxan. Hər bir mömin əgər bunu həyatında edə bilərsə, o xoşbəxtdir. Deyir ki, وَاِنْ أَصْبَحَ وَأَمْسَ وَالدُّنْيَا هَمُّهُ Bir insan səhər açılır, axşam olur. Ancaq istəyi nədir? Dünya. Dünya arzusu. Dünya, dünya, dünya. Yəni, qəlbində ancaq dünya. Nə əldə etdim, nə qazandım, nə xərclədim. حَمَّلَ اللَّهُ هُمُومَهُ وَغُمُومَهَا وَاَنْكَدَهَا Allah Teala da dünyanın sıxıntıları onun belinə yükləyər deyir. Yəni alta yardımını çəkəcək ondan. Heç bir sıxıntı ona yardım etməyəcək. Nəyə görə? Ancaq dünya demirsən, Allah Teala bütün o dünyanın sıxıntısını, o üzüntüsünü, kədərini onun belinə yükləyər və öz nəfsinə tərk edər. فَشَغَلَ قَلْبُهُ اَنْ مَحَبَّتِهِ بِمَحَبَّتِ الْخَلْقِ O zaman onun qəlbini Allah sevgisi ilə məşğul olmaqdansa yönləndirəcək insanların sevgisi ilə məşğul olmağa. Nə qədər insanlar var, oturur filan kəs belə, bütün gün filan kəsdən danışır. Filan kəsin malı belə, filan kəs belə getir, filan kəs belə getir. Nəyə görə? Ancaq dünya olduğu üçün Allah tara öz qəlbindəki Allaha olan, özünə olan sevgisini çıxarıb, yönləndirib insanların qəlbinə. Subhanallah. وَلِسَانُهُ اَنْ ذِكْرِهِ Dilini də zikr etməkdən yayındıracaq. Allah zikr etməyəcək, ancaq insanlarla danışacaq. Nə qədər insanlar otururlar çayxanada, filan kəs filan şey aldı, filan kəs filan yerə getdi, filan kəs filan kəs evləndi. Ha, zikir yoxdur. Nəyə görə? Allah tara məhrum edib onu. Çünki ancaq dünya olduğu üçün özünü zikr etməkdən uzaqlaşdırıb. وَجَوَارِهِ مِنْ تَاعَتِهِ بِخِدْمَتِهِ Əzaların da Allaha itaətdən insanların xidmətinə yönləndirəcək. Ancaq insanlara xidmət edəcək. Ömrü ancaq keçəcək insanlara xidmətdən. فَهُوَ يَخْدَهُ Sanki deyir, bir iş görən heyvana bənzədir. Atı neylə? Yüklüklə, dəvəndən yüklüklə yük daşıyır. Ancaq o ona bənzəyir, yük daşıma anlandır. Amma deyir, kimin deyir, əgər istəyi deyir, ahirət olarsa deyir, yəni ahirət olarsa deyir, Allahdan onun bütün sıxıntılarını üzərinə götürər, qəlbindən məxluqatın sevgisini çıxardıb, Allah sevgisinə yönləndirək, özünə sevgisini və dilini də deyir, insanları deyir, yada salmaqdan deyir, özünü deyir, Allaha zikr etməyə yönləndirəcəkdir, subhanallah. Yəni, mömin deyir nədir? Ancaq nədir? Bu dünyada baxın, bunun üçün çalışmalıdır. Ona görə də Allahdan razı qalmaq, rida ni'mətun cəlilə. Allahdan razı qalmaq ən uca, ən ali nədir? Nimətdir. Elə bir ruhi, elə bir mənəvi nimətdir ki, Allahı inkar edən, Allahdan uzaq düşən bu dərəcəyə çata bilməz. Yəni, Allahdan razı qalmaq nədir? Hər bir əməlində Allahdan razısan, qəlbində şək yox, qəlbində kin yox, ancaq Rəbbin üçün yaşayırsan, imanınla nədir? Güclüsən, yəqinliklə yaşayırsan. Onun görə bilmirik nə zaman gəlib çatacaq əcəlimiz, nə zaman dünyadan köçəcək. Onun görə mömin əgər istəyi ahirət olarsa və bir addım atarsa, Allahdan nədir? Xeyir qapılarını açacaq. Baxın, mən dünən gözəl bir olmuş hadisəni dedim o söhbətimizdə. Yəni, Allah zikr etmək. Qısa olaraq, yəni ən rahat ibadətdir, amma çoxlarımız bundan məhrum olur. Niyə? Şeytan istəmir zikr edək Allah tamam. Hansı ki, dəstəmaza ehtiyac yox, vaxtı yox, rükünü yox, şərti yox, ədəbi yox. Dil, ancaq dodağa tərpətmək. Amma çoxlar buna nə edir? Müvəffəq ola bilmir. Niyə görə? Çünki şeytan istəmir. Çünki nəyə görə Allahdan uzaqlaşmışsan? Hansı ki, gün ərzində 1000 dəfə, 10 min dəfə, 20 min dəfə əlhəmdülillah deyə bilərsən, subhanallah deyə bilərsən, lə həvlə və lə quvvət illə billah deyə bilərsən, subhanallah və bihamdi deyə bilərsən. Nə qədər sən savab əldə edə bilərsən, Allahın razını qazanarsan və bununla dünyadan köçərsən. Amma çalış. Elə ki, Allah tara səni qapını açsın.
Zikr eləmək, qardaşlar, özü fitnələr zamanı, iman zəifli zamanı dilini alışdır. Boş-boş, nə bilim, filan maç, futbol gələ getdi, filan maşın filan getdi, filan kəsi filan klub aldı. Neyimizə lazım ki, filan kəsi filan kəsi neyini? Biz çalışana dilimiz ancaq zikr etsin. Gündə 1000 dəfə, 10.000 dəfə, 20.000 dəfə, Salih var gündə 100.000 dəfə zikr edir Allah tananı. Subhanallah. Görsən, bir dəqiqədə nə qədər Allahı zikr edə bilərsən? Bir dəqiqədə. Amma nə qədər dəqiqələr həyatımızdan keçir ki, hələ də Allahı zikr etmirik. Və sonra deyir ki, niyə sıxılırıq, niyə depressiyaya düşürük? Çünki sən Allahı zikr etmirsən. Əgər bir insan qəlbində sıxıntı varsa, depressiyaya düşürsə, bəladan qurtara bilmirsə, deməli Allahı zikr etmir. Allah hər zaman zikr edən insan Allahın qoruması altında olar. Baxın, salihlərdən birisi deyir ki, məsciddə oturmuşdum, məscidin imamı. Deyir ki, gördüm ki, namazdan sonra bir qoca kişi atdı özünü yanıma. Dedi, mənə bir faydalı bir şey öyrət. Mən də deyir, bilmədim, nə öyrətdim. Sanki de Allah mənə deyib, beynimə saldırdı, ilham. Dedim, Peyğəmbərimizin gözəl bir hədisi var. Gəl, sənə deyim ona, ey əmir. Yaşlı kişidir. Deyir, nə hədisi? Deyir ki, kəlimətəni, həbibətəni aləl-rəhmən. İki kəlimə vardır. Rəhmanə sevimlidir. Xəfifətəni fillisən, dildə yüngüldür. Və səqilətəni filmizən, tərəzdə ağırdır. Subhanallah və bihəmdihi, subhanallah-ləzim. Rahat bir şey. Gün ərzində bəlkə, əgər sən Allahdan yardım diləsən, o zikr etməyə özünüz yardım lazımdır. Nədir Peyğəmbər s.ə.v. Muaz ibn Cəbələ? Mən səni Allah üçün sevirəm deyir, hər namazdan sonra bu duanı unutma. Nədir dua? Allahım səni zikr etmək, səni şükr etmək və səni ibadə etmək üçün mənə yardım elə deyir. Yardım. Allah sənə yardım istə ki, zikr edənlərdə olasan. Deyir, 3 dəfə, 4 dəfə, 5 dəfə, 10 dəfə deyir, mənə təkrar etdi, axırda əzbərlədi hədisi deyir. Başladı o hədislə dəvət eləmək insanları. Bir məclis oturur, görür cəmaat çox şey danışır, deyir, gəlin sizə bir dənə hədis danışın. Hədisi danışır. Evinə ailəsi gəlir, hədisi danışır. Qızı ziyarətə gəlir, hədisi danışır. Dostları ilə oturur, hədisi danışır. Çay içir, hədisi danışır. Bir dənə bunu bilir. Namaz qılan insandır, Allah müvəffəq edir. Deyir, subhanallah, yaxşıdır, deyir. Evlatları deyir ki, ünsüz keçirdi, deyir, komaya düşdü. Xəstəxanada da yanında oturmuşuq, bütün ailəsi, evladı, qızı, nəvəsi. Deyir, daha bu ayrılmaz. Həkim də gəlib deyir ki, deyir, bu 3 dəfə ünsüz keçirib. Vurub beynindən bunu. Hərdən aparata taxırlar nəfəs üçün. Yoxdur bu insan. Deyir, ölüb, bitkisəl həyat deyirlər, bu. Nəsə, texniki ölüm deyirlər, nədir, bilmirəm. Deyir, vallahi, subhanallah, oturmuşuq, deyir. Allah da ona görə Allahı sevən, Allah zikredən insanı cavanlıqda bunu edirsənsə, qocalanda, ehtiyac anında Allah da sənə tək qoymaz. Deyir, vallahi, deyir, gözünü açdı, deyir. Doktor sevindi ki, özünə gəldi. Deyir, doktor deyən. Deyir, Peyğəmbərimiz sonra hədisi var, deyir. Dildə deyir, rahat, rəhmana sevimli, tərəzdə ağır, subhanallah, bihəm deyir, subhanallah, və dünyasını dəyişdi, deyir, subhanallah. Ona görə nədir? La tamutun və la tamutun illə və entum muslimun. Nə də ata? Müsəlman olaraq ölün. İbn Kəsir deyir ki, necə nə deməkdir müsəlman olaraq ölün? Yəni sənin əlində də ölüm yox. Mənası nə deməkdir müsəlman olaraq? Allah Tala buyurur. Deyir ki, Allah Tala özlərinə götürdüyü bir sünnəsi var, adəti var. Kim hansısa bir əməldən yapışarsa, yəni fərzləri qılır, amma deyir ki, bu insana nafilə namazını xoşlayır. Allah Tala hər bir insana bir qapı açır. İnsan var zikri xoşlayır. Yəni vaciblərdən sonra görsən ən çox zikr edir. İnsan var yardımlaşmağı xoşlayır. İnsan var gecə namazını xoşlayır. Kim deyir bir əmələ də yapışarsa, hansı ki qapını açıb ona Allah Taala, o əməldən yapışarsa deyir, Allahın üzərinə götürdüyü sünnəsi adət odur ki, o əməllə onu dərgahına götürəcək. Yəni bir hansını sənə qapını Allah açıbsa, qardaş yapış onunla. Yapış və sonda və qəbirdə sənə lazım olacaq birinci. Mələklər səni ölüm anına gələndə sevinəcəksən sən. Subhanallah. Yəni, insan var görsən, Allah zikirdə insan qorxmaz. Onun ki, alimlərin həyatına baxırsan, ölüm anında sevinirlər. Bilal radiyallahu anhu, dünyasını dəyişəndə yoldaşı deyir, vəhəz nə üzüntü, nə üzüntü deyir, nə danışırsan. Yəni, o mərsiyə deyil, yəni belə deyirlər, o qadınlar deyir, ay, üzüldün, getirdiyinə üzüldü, sabah deyir, Məhəmməd və əsabilərlə görüşəcəm deyir. Subhanallah. Ömrünü nəyinə? İbadətlə keçirir, subhanallah. Yəni, ona görə də çalışmalıyıq ibadətlərə sarılmaq. Yəni, hər bir şey nədir? Xeyir kimin əlindədir? Əlbəttə ki, uca Allah Tealanın əlindədir. Ona görə, idə əsbaxda fələ tantazirəl məsə, səhər açılanda axşamı gözləmə. Və çalış ki, gün ərzində hansı əməlləri etmisən sən. Ona görə, bir insan Allah'a çox zikr edirsə, o insan qeybət etməyəcək. Qeybət edənlər kimlərdir?
Allahın zikrindən qafil olanlar. Və bir də ki, elhamdülillah, qardaşlıq, yəni həqiqətən mən gördüm bura qardaşlar və bir şey də oxuyum, qısa vaxtınızı aldım, namazınızı da qılaq. Qardaşlıq barəsində, yəni həqiqətən də gözəl bir şeydir bu. İslam qardaşlığı, qardaşların bir yerə toplanması, bu ən böyük zikirdir elə bu. Yəni, bir yerdə cəmaat namaz qılması, Allahın verdiyi ən böyük nemətidir ki, Allah Tala sevdiyindəndir ki, yer üzərində cənnət baxçası qismət edib sizlərə. Belə bir yer var, toplanırsınız, namaz qılırsınız, hər zaman sizi burada görmək istəyir Allah Tala, bunun qədrini bilin, subhanallah. Və mələkləri önündə fəxr edirsə uca Allah Tala. Kim fəxr edir? Uca Allah Tala. Nə deyə Allah Quran-ı Kerimdə? وَمَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِ Müşriklər deyə Allahı layiqincə qiymətləndirmədilər. Sonra nə deyə Allah Tala? Yer kürəsi bütünlüyü ilə qiyamətdə ovucunun içində olacaq. Subhanallah. Yer kürəsi bizə görə böyük gəlir. Allah üçün nöqtə də deyil. وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِ 7 səma içərisində olan ulduzlar. Hətta yer kürəsi deyil, günəşin önündə nöqtədir. Ulduzlar var ki, deyil, günəş onun önündə nöqtədir. Və keçən dəfə dillə oxuyurlar, təxmin olunur ki, 100 milyarddan çox ulduz var, subhanallah. Təxminlərdir bunlar hamısı. Deyir ki, səməvətü, 7 səma içərisində olanlarla Allah Tala deyil, sağ əli ilə bükəcək onu, subhanallah. Allahın əzəmətinə baxın, lə ilahə illallah. Allahın əzəmətinə baxın. Peyğəmbər buyurur ki, hədis-i şərifdə, deyir, məs səməvət vəl əradinə səbə 7 yer, 7 səma kürsünün önündə ayətil kürsi vəsə kürsi yus səməvət var. Allahın kürsüdür, yerləri, göyləri əhatəyə alır. Deyir, 7 səma, 7 göy, hansı ki bu səma uçsuz bucaqsız səmalar. Ha. Səmaların sonuna içində gəlib çıxa bilməyir. Bu gördüyümüz bu göy, yaşıl qübbə, dünya səmasının neçəncisidir, nədir bilmirik. Deyir ki, kürsünün önündə deyir, halqaya bənziyər, səhraya atılan. O kürsü də, kürs nədir? Allahın ayağını qoyduğu yer. Kürsü də deyir, arşın önündə deyir, səhraya atılmış halqaya bənziyər. Ər-Rəhman da deyir, arşın üstündədir. Allahın əzəmətinə baxın, subhanallah. Və o uca Allah Tala səninlə fəxr eləyir. Ehtiyacı yoxdur. Sadəcə, çünki insanlar gedib küfr edəndə, insanlar gedib pis əməllə görəndə, sən gəlirsən ki, Allahım, mən acizəm, amma sənin rəhmətini qazanmağa gəlmişəm. Fəxr eləyir, deyir. Onun gün deyir ki, وَيَحْمِلْ عَرْشَ رَبِّكَ فَوْقَهُمْ يَوْمَ اِذٍ ثَمَانِيَ O gün deyir, Rəhmanın arşını 8 dənə mələk daşıyar, deyir. Subhanallah. Peyğəmbər (s.ə.s) deyir ki, o mələkin de bir dənəsi haqqında deyir, danışılma icazə verildi mənə. Deyir, qulağı ilə, qulağı bara, bu əht hissə ilə çiyin arası deyir, 700 illik məsafədir, deyir. Hələ bunun bir sifəti. Gör, Rəhmanın əzəməti nədir uca Allah talanı? Əl-Azim. Yəni, o uca Allah talanı deyir, fəxr eləyir kimlə? Bəndələri ilə. Niyə? Elm məclisinə gəlirlər. Kimin öndə fəxr eləyir? Mələklər öndə. Nəyə görə mələklər öndə? Çünki mələklər Allaha ibadət üçün yaradılıblar. Allaha asi olmazlar. Lə yəxsunallah mə əmərahum. Heç zaman Allaha asi olmazlar, Allahın əmirlərini yerinə yetirərlər. Amma insanda şeytan var, vəsvəsə var və bunun içərisində sən səbr edirsənsə, elm məclisi, ibadətə iştirak edirsənsə, Allah Tala nə edir? O qulu ilə deyir, mələklər önündə fəxr edər. Və Allah Tala fəxr edərsə, bağışlayar, razı qalar və sonra nə edir? Fəxr edər. Ona görə əl-mər'u mə mən əhəbbə. İnsan sevdiyi ilə bir yerdədir. Peyğəmbər (s.ə.s) bir nəfər gəlir, ərəbi deyir ki, ey Allahın rəsulu, mətə səə, nə zamandır qiyamət? Deyir ki, ey bədəvidir, nə hazırlamsan qiyamət üçün? Hansı əməllər? Qala, mə əədəttu ləhə, çox əməllərim yoxdur, yəni vacibdən başqa çox əməllərim yoxdur. Hübbullah var, amca Allah rəsulunu sevirəm. Deyir, sən sevdiyinlə bir yerdə olacaqsan. Cənnəti qazandı ya o adam. O adam müjdələndi. Sən sevdiyinlə bir yerdə olacaqsan. Bu nədir vəhidir? Peyğəmbər (s.ə.s) o qədər müjdəli insanlar var ki, gəldi soruşdu ki, Peyğəmbər (s.ə.s) müjdələdi. Baxın, deyir, sahabə deyir ki, qadın var idi, deyir, içərimizdə gəzirdi, hamımız bilirdi ki, cənnət əhlidir. Qadın gəlir Peyğəmbərə deyir, ey Allahın rəsulu, məndə deyir, o epilepsi xəstəliyi var, huşum itirib yıxılma. Deyir, məndə belə olurdu, ey Allahın, dua elə. Deyir, dua eləyim, yoxsa səbr etsən, sənin üçün cənnət var. Deyir, səbr edəcəm o zaman, qadına baxın, subhanallah. Deyir ki, ey Allahın rəsulu, amma dua elə ki, yıxılanda üstüm açılır, deyir. Dua elə ki, üstüm açılmasın. Peyğəmbər dua eləyir, sahabə deyir ki, vallahi deyir, aramızda bəzarda gəzirdi, hamısı deyir ki, bu cənnət əhlidir, deyir, subhanallah. Yəni, bir anda sən müjdələnə bilərsən. Hansısa bir əməlinlə, bir elm məclisi ilə. Nə demək istəyir? Deyir, çoxu deyir, orucum yox, namazım yox, amma Allah rəsulunu sevirəm. Onu da deyir, sən onunla. Baxın, gəlir bir nəfər İbn-i Məsud deyir ki, Cəhə, racun ilə rəsul olsan, Peyğəmbər (s.ə.s) yanına bir nəfər gəldi ki, ey Allah rəsulu,
Sən nə deyirsən, deyir, bir insan sevdiyi ilə bərabər olacaq, ona qovuşacaq, deyir ki, bəli. Deyir, onu dediyi gündən çox bizim sevindiyimiz gün olmadı, deyir sahabələr. Çünki nəyə görə? Deyirdi ki, biz Peyğəmbərimiz s.ə.v-in dərəcəsində necə çatacaq axı? Nə zaman Peyğəmbər dedi ki, deyir, insan sevdiyi nə olacaq, o gün deyir, sahabələrin üzündən deyir, nur əskilmədi, deyir, nur. Niyə görə? Kimi sevirdilər? Rasulullah s.ə.v-i. Yəni, onunla nədir? Bir yerdə olacaqlar. Ona görə deyir ki, İmam Əhməddən bir şey də deyim, onunla söhbətimizi bitirək. Baxın, Əhməd ibn Həmbəl məşhur imtihana çəkilir, bilirsiniz. O, Quranı məxluq deməsində demir, səbr eləyir. Deyir ki, oğlu Abdullah, yəni qardaşlığa baxın, Allah üçün sevgiyə baxın. Deyir ki, Abdullah bir gün deyir, imtihandan sonra dedi ki, deyir, gedirəm mən İshaq ibn Rahüvəyin yanına. İshaq ibn Rahüvə ən böyük alimlərindən birisidir. Çünki deyir, bilsə ki, çıxmışam türmədən, o mənə yanıma gəlsin. İstəmir o mənə yanıma gəlsin. Yəni, alimlərin birbirinin hörmətinə bax, subhanallah, İmam Əhməd. Qiyamət gününə qədər kitabı oxunacaq. Hədis kitabı oxunacaq, amma onun təvazkarlığına bax. Gedir Bağdaddan, İmam Əhməd Bağdadda olur, gedir Ray şəhərinə. Gedir məğribi qılır, işanı qılır, yağış başlayır. Hələ gəlib çatmayıb, bilmir. O vaxtı telefon zadı yox idi axı bir-birinin şəkillərini görədilər alimlərin. Adı bilirdilər ki, İmam Əhməddir, bilmir kimdir. İnsanlar cəhəsində gəzi bilmir. Və o qədər təvazkar olurlar, bir gün İmam Əhməd belində odun daşıyır. Amma bizlər olsa nədir, sevinərik, məni tanıyırlar, subhanallah. Odun daşıyır, bir nəfər gəldi ki, ey İmam, ver, kömək edeyim, evə gedir ağlayır. Deyir, niyə ağlayırsan? Deyir, məşhur olmuşam, qorxuram, deyir, subhanallah. Məşhurluğa görə qorxublar. Deyir, işə namazdan sonra deyirlər, çıx məsciddən. Deyir ki, hara çıxım? Deyir, ya çıx, ya da atırıq bayıra. Məscid bağlanır. Ya deyir ki, çıxır məsciddən, yağış da yağır, görür, çıxandan sonra bir nəfər. Deyir, ey insan, deyir, ey filan kəs, hara geyirsən bu gecə var? Deyir, heç bir yerə getmirəm, deyir. Sadəcə yerim yoxdur, gəl. İdi içəri mənə daxil elədi, deyir, yeməyi verdi, paltarı verdi, deyir, oturdu, gözəl də süfrədi yemək. Dedi ki, hardan gəlsin, dedi Bağdaddan. Dedi, Bağdaddan Əhməd ibn Həmbəli tanıyırsan? Dedim, elə mənəm. Deyir, mən də İshaq ibn Rahivəyəm. Subhanallah. Allah göncə qovuşdurur. Rəy ilə Allah. Yəni, Allah üçün nədir? Bir-birini sevmək nədir? Ən böyük nədir? Əməllərdən birisi. Baxın, nədir Allah Quran kəmdə? Əli radiyan gör, nədir Əli radiyan? Deyir ki, aleykum bil ixvan. Müsəlman qardaşlara çoxaldın, deyir. فَإِنَّهُمْ عُدَّةٌ فِي الدُّنْيَا وَالْآخِرَةِ Onlar dünya və ahirət üçün deyir, azüqədir. Deyirlər, nə azüqəsi? Deyir ki, Allah Tanrının bu sözünü eşitmədiniz, deyir. Cəhənnəmə nə deyir? مَا لَنَا مِنْ شَفِي Bizə şəfayətçi də yoxdur, وَلَا صَدِيق Dostumuz da yoxdur, himayəçimiz də yoxdur. Kim cənnət əhli? Möminlər bir-birinə deyir, orada şəfayət edəcəklər, subhanallah. Hətta deyir, hədis-i şərifdə Peyğəmbər s.ə.v bir mömin deyir, dostunu deyir, özünə belə cənnətdə görməyəndə Uca Allah Tanrıdan deyir, öz haqqını istəyən kimi deyir, Allahdan o qədər istəyəcək ki, deyir, niyə filan kəs mənimlə cənnətdə deyir. Ən sonuncu Allah deyəcək ki, ged onu özündən cənnətə apar, subhanallah. Çünki Allah nədir? Rəhman, rəhman. Baxın, nə deyir? Abdullah ibn Ömər deyir ki, Vallahi, and olsun ki, deyir, ləv sumtun nəhər və lə uftir. Əgər deyir, bütün günü oruç tutsam, iftar etməsəm, bütün gecəni yatmadan gecə namazını qılsam, Və Allah yolunda bütün mal dövlətimi deyir, paylasam. Sümə əmutu, yəvmə əmutu və öldüyüm gün və ləysə fi qalbi xubbun li əhli ta'a. Əl öldüyüm gün mənim qəlbimdə müsəlman itaət əhli qardaşlarım üçün sevgi yoxdursa və günahkarlar üçün nifrət yoxdursa, heç bir şey mənə fayda verməz Allah dərgahında deyir. Bax, budur İslam üçün qardaşlığı sevmək nədir? Nədir İbn-i Səmmək? Belə dua edərli, ölüm anını gör, nə deyir İbn-i Səmmək? Yəni, qardaşlığın dərəcəsini görün, nə deyir? Bizə yüngül gəlir, qardaşlıq. Amma salihlərin həyatinə baxarsan, qardaşlıq üçün gör, haradan hara gəlir, bir-birini ziyarət edərdilər. Deyir ki, İbn-i Səmmək deyir ki, ölüm anını, Allahım, innəkə tə'ləm, Allahım, sən bilirsən ki, deyir, mən deyir, bir günah etdiyəndən sonra deyir, kunt uhibbu mən yuti'uk. Səni deyir, sevənləri deyir, hər zaman nə inirdim? Sənə itaət edənləri sevirdim, sənə yaxınlıq üçün. Gör, nə ilə Allaha yaxınlaşır ölüm anında? Yəni, nə ilə yaxınlaşır? Deyir, Allahım, itaət əhlini sevdiyimə görə, subhanallah. Yəni, möminin qəlbi nədir? Onlara qarşı nədir? Sevdiyimə. Baxın, deyir ki, belə bir rivayət gəlir İsrailiyyətdən. Allah tələ Musa aleyhissalama vəhy eləyir. Həl əmiltə li əmələn qat? Mənim üçün deyir, hansı əməllər? Deyir, ey ilahım, deyir, namaz qıldım, Ramazan orucunu tutdum, yəni oruc tutdum, sədəqə verdim, zəkatı verdim. Deyir ki, deyir, namaz burhandır, yəni hüccətdir, oruc qorumaqdır, sədəqə kölgədir, zəkat nurdur. Hansı əməl etdim mənim üçün?
Avatara deyir. namaz deyir, nurdur sənin üçün. Oruç səni cəhənnəmə qoyacaq. Mənim üçün nə əməl etdin? Deyir ki, ey ilahım, mənə o zaman göstər hansı əməl edim. Dedi, ey Musa deyir, həl və ələytəli valiyyən, mənim üçün kimi sevdin deyir, subhanallah. Mənim üçün kimi sevdin deyir. Namaz nurdur, oruç qalxandı, cəhənnəmdən qoruyacaq. Bu əməlləri etdin, qarşını aldın. Mənim üçün nə əməl etdin? Deyir, ey Rəb, o zaman mənə göstər, nə edim? Deyir, mənim üçün kimi sevdin? Mənim üçün kiminlə dostluq etdin, deyir, subhanallah. Lə iləh illallah. Görün, nə deyir İbn Məsud? Ləv ənə rəculən qama beynə rukni vəl qaməmi məqami ya'budullah 70 sənə. Bir insan deyir, rukun, yəni Kəbədə, Kəbənin qapısı var, daş. Onunla rukun arasında deyir, 70 ildir ibadət etsə deyir, qiyamət günü Allah onu yenə deyir, sevdiyinlə həşr edəcək deyir. yəni, sevdiyi insanla. Ona görə nə deyir? Ömər Rabbini buyur ki, İzə əsab əhədukum vuddə min əxi. Əgər bir insan qardaşını Allah üçün sevirsə deyir, ondan deyir, bərk yapışsın deyir. Çünki deyir, qiyamət günü deyir, bir-birlərini sevənlər deyir, nurdan minbərlər üzərində olacaqlar. Hətta deyir, peyğəmbərlər, şəhidlər, siddiqlər onlara qibdə aparacaq. Kimdir bunlar? Deyir, Allah üçün deyir, bir-birini sevənlər. Yəni, Allah dərgahında belə bir nə deyir, uca bir nə deyir, məqam vardır. Baxın, nə deyir? Mücahid təfsir alimlərinin. Əl-mutəhəbbunə fillə. Allah üçün bir-birini sevənlər. İzəl-təqu. Onlar görüşdüyü zaman gülümsəyərlər, deyir. Yəni, bir-birinə deyir, onların deyir, gülümsəmələri, salam vermələri, deyir. Qışda, deyir, payızda, deyir, ağacdan yarpağı, deyir, tökən kimi, deyir, günahlarını tökər, deyir. Yəni, ən əzəmət nədir? Əməllərdən birisidir. Ona görə Allah tərəf bizləri sevdiyi, razı qaldığı, bəndlərini eləsin, Allah tərəf qardaşlığımızı möhkəm eləsin, Allah tərəf belə elm məclislərimizi xeyli bərəkətli eləsin və uca Allah tərəf bu gözəl gecədə, bu elm məclisində Allah tərəf bizləri bağışladığı, o yüksək dərəcəyə çatdırdığı bəndlərini eləsin, hansı ki, mələklər deyir, yəltəmisuna əhlə zikr, yəltəmisuna bu zikr məclislərini deyir, axtararlar deyir, səmada deyir, gör səmadan buna görə enərlər. Bir zikr məclisi görəndə digər mələkləri çağırarlar ki, deyir, həlummə, gəlin, axtardığınız buradadır. Onlara ancaq vəzifəsi nədir? Allah nə üçün yaradıb? Zikr məclislərini axtarırlar yer üzərində. Hansı zikr məclisi var? Vəzifəsi nədir onun? 7-ci səmaya qədər deyir, dövrəyə alarlar deyir. Altadan onlara bir nur enər, rəhmət enər. Və altadan deyir, bağışlanma diləyərlər deyir. Allahım, orada olanların günahlarını bağışla. Deyərlər ki, ey Allahım, orada olanların günahlarını bağışla. Alta deyir ki, bağışladım. Deyir ki, ey Rəbbim, deyir, orada bir nəfər var idi. Zikr məclisin gəlməmişdi, amma kimisi axtarırdı. Deyir, onu da bağışladım. Çünki onları elə bir qoymur ki, onların yanına gələn də yaxşı insandır. Yəni, burada günahkarın nəyisi var, içki sənin nəyisi var. Onu da bağışladım, deyir, subhanallah. Yəni, Allahın rəhməti nədir? Genişdir. Ona görə bunun qədrini bilin. Baxın, bugün biz ölkəmizdə əminamanlıq içərisində belə zikir məclisindən toplanırsa, bu Allahın bizlərə verdiyi ən böyük lütfüdür, qardaşlar. Bunun qədrini əgər bilməsək, Allah əlimizdən alacaq. Ona görə biz vaxtı ilə çox şeylərin qədrini bilmədik, Allah da çox şeylərin elə şeylərin əlimizdən alır. Nəyə qədrini bilmədik? Əgər biz bugün əminamanlıqda yaşayırıqsa, buna görə Allah şükür eləmək lazımdır. Çoxlar elə bilir ki, həmişə belə olmalıdır. Baxın, insanlar var, başlarına bomba düşürlər, deyir, heç nə istəmirəm, deyir, quru çörəyim olsun, deyir, evimdə rahat yatım, deyir. Quru çörəyim olsun, evimdə rahat yatım. Niyə? Balası ölür, uşaq ölür, anası ölür. Amma biz nemətlər içində yaşayırıq, hələ durur bəzi sarsaqlar, o kafir, bu kafir, nə bilim, filan şey niyə belə elədi, dövlət bunu niyə elədi, dövlət başına əleyinə danışır. Bax, qardaşı, bu xavaricilərin yoludur. Xavaricidir bu, insanları qızışdırma. Din adı altında görsəniz ki, kim insanları dövlət əleyhinə tərbiyə edir, vallahi, əxbəsül xavaric, mən demirəm, İbn Teymiyyə deyir, Fovzan deyir. Xavaricilərin deyir, ən murdar növüdür deyir. Çünki nəyə görə? Onların hünəri çatmadı, o əxbəsül, əl-qadiyyə, qılıncdan çıxmağa cəmatı deyir, qızışırdılar deyir. Özləri qorxaqdılar, cəbən, qorxaq, şərəfsiz, alçaq, neynirlər? Özləri danışmazlar, amma gizli danışırlar, cəmatı qızışdırarlar. Cəmatın balası getdi, öldü Suriyada. Nə qazandılar, qardaşlar? Nə oldu Suriya? Baxın da, nə oldu? Neynədilər? Xeyir gətirdilər, 100 mindən 1 milyonca müsəlmanı öldürdülər, qardaşlar. O analar, o ataların fəryadı, ahirətdə yapışacaq o fəto verənlərin yaxasından. Peyğəmbərimiz salsam, Kəbənin önündə deyir, tavaf edir Kəbəni. Ey deyir Kəbədir, bilirəm səni Allah dərgahında məqamın yüksəkdir. Peyğəmbərimiz Kəbə ilə danışır. Kəbədə müqəddəs yer var dünyada. Amma bil ki, deyir, bir müsəlmanın qanının tökülməsi Allah dərgahında
səndən də əzəmətlidir. Yəni bir insanın qanını tökürsənsə, günahı daha pis onun. Bir insanın qanını tökmək. Fətvalar verdilər, getdi öldü uşaqlar. Subhanallah. Bax indi mənim balam, sənin balan, onun balası. Bir ata nəyinir? Evladı sevinir ki, namaza gəlir, məscidə gəlir, əziyyətlə böyüdür. İstəyərsən sənin balan böyüyəndə getsin, qoşulsun təkfirçə, gəlib hardasa ölsün. Heç kim istəməz. Bəs yaxşı öz balalarınızı istəmədiyini, başqalarının balalarına nə istəyirsiniz? Va başqalarının balalarını cihad adı altında aldatdınız. Getdilər Suriyada öldülər. Yaxşı anaların lənətləri. O uşaqlar vardı ki, yetim qalıblar, hələ də atasının qapısını gözləyir. O həyat yoldaşları ki, dul qaldı, orada burada xidmət eləyirlər. Bəs onların o heç vicdanı sızdıyır bu fətva verənləri? Vallahi vicdansızdılar. Vicdanı olan insan yata bilməz ki, gör mən nəyi nədir. Gör mən İslam ümmətinin qırılmağına səbəb oldum. Və nə qədər oradakı o Suriyada milyondan çox müsəlman öldü, hər birinin qanı var o fətva verəndə. Bir nəfər deyil. Bir nəfər deyil. Elə bilirlər ki, fitnə törətdi. Yox, əgər sən ölkəndə fitnə törədirsənsə, bir nəfər deyil. Mən qardaşa əziyyət verirəm, haqqına girərəm. Amma mən ölkəmə fitnə törəsəm, 9 milyon haqqı girir mənim belimə. Nə ixtiyarı var sən bunu edirsən? Soruşacaq Allah Taala. O milyonla insan axirətdə hamısı yapışacaq alınlarına. Deyək ki, Allahım soruş, mənim nə idi balamın günahı? Hansı dəlindən cəmaatı öldürməyə göndərdiniz? Hansı dəlindən mənim balama fətvalar verdiniz? Gizlində insanları xuruca dəvət edəcək. Hansı dəlindən, hansı sübutla? Allahım, haqqımı istəyirəm. Axirətdə haqlar çıxacaq ortaya, qardaşlar. O sırat körpüsü var, ha. O sırat körpüsü bilsən nədir? Onu keçmədən heç kimsə cənnətə girməyəcək. Aşağısı cəhənnəm. Orada deyir, insanlar deyir, ümmətdə diz çöküb ağlayacaqlar deyir orada. Allahım, səllim. Peyğəmbərlər qorxulu. Allahım, səllim, səllim. Allahım, məni salamat keçir, salamat keçir. Orada çox şeylər ortaya çıxacaq. Gizli təbliğatlar, iç üzlər, insanları aldatma, haqqa girməklər. Orada hər şey çıxacaq. Ona görə deyir ki, ümmətlər görəcəksən ki, diz çöküb deyir, ağlayırlar deyir orada. O körpüdə diz çöküb ağlayırlar. Ona görə də, yəni nə demək istəyirəm? Bax, bugün yığışmışıq, Allahın bir kəlməsini, Allahın bir ayəsini, Peyğəmbər hədisini xatırlayırıqsa, bu ən gözəl nemətdir. Biz ona görə Rəbbimizə şükür etməliyik, qardaşlar. Əminamanlıq içərisində və bunu ediriksə, bu, vallahi, billahi, tallahi, bəlkə də qardaşlarım çox ölkələrdə olmayıb, mən çox ölkələrdə olmuşam, müsəlman söhbət eləmişəm. Vallahi, belə yığışıb söhbət eləməyə həsrət qalanlar var, vallahi. Mənim yanımda oturub ağlayıb. İraqdan müsəlmanlarla bir konferansda oturub ağlayıb. Danışıram, misal üçün, bizdə belədir, bizdə belədir, bizdə belədir, deyir, subhanallah, siz nemətin qədrini bilmir. Deyir, nəyə görə? Mən meclisə gedə bilmirəm, bilmirəm, nə vaxt mənə partladıb öldürəcəklərdir. Lə iləh illallah. Mən bir həkimi görmüşəm Türkiyədə, söhbət edirəm, deyirəm, neyinsə, deyir, heç nə, bir ay deyir, 12 ayın içərisində bir ay gəlmişəm ki, dünya həyatı yaşayım. Deyir, nə olur, işləyə bilmirəm, bilmirəm, nə vaxt partladıb mənə öldürəcəklərdir, subhanallah. Əminamanlıq, qardaşlar, ona görə kim? Mən sözüm deyil bu, alimlərin sözü. Əgər kimi görsəniz ki, alimlər deyil, biri kimi görsəniz ki, insanlarla ümumidə başqa şey danışır. Hətta mən sabah olsam belə. Gizlidə başqa şey danışır, onun deyil, əqidəsində, dinində ona ittiham edin. O saxtakardır. Saxtakardır. Nəyə görə? Elə çıxıb Peyğəmbər sən Əbu Bəkirə deyib ki, sənə deyirəm, heç kimsəyə demə. Belə din var. Üzdə başqa şey. Yox, yox, üzdə olmaz, yox, filan şey olmaz, xuruc olmaz, filan şey olmaz, təkfir olmaz. Gizində hə, sırrı cihaddır. Belə dəvət var. Haqdırsa dinə, bu münafiqlikdir, bu ikiyüzlükdir. Bu, İslamın ən böyük düşmənidir. Əgər dediyin haqdırsa, açıqdır, nədən qorxursan? Rəsul Sasan belə eləyib, gizli dəvət aparıb. Yəni, özə nəyə təkfirə? Nə qədər insanlar getdi, orada öldü, bugün də nə qədər insanlar pis yola düşdü, fikri dağılıb, əqidəsi, elə bilir ki, bu dövlətə, ora-bura kafirdir, məsələn, cənnətə girməyəcək, belə tərbiyə edirlər. Ona görə nə deyək, qardaş, Allah təala əminəmanlığımızı daimə eləsin. Amin. Belə elm məclislərimiz həmişə olsun və bizim də borcumuz odur ki, dua eləyək ki, Allahım, sən bizim ölkəmizi qoru, əminəmanlığımız daimə olsun, belə məclislərimiz bol olsun, nə qədər belə məclislərimiz bol olsun, əminəmanlığımız olacaq, vallahi istifadə eləyəcək. Cənnəti qazanacaq. Bax, cənnəti qazanmaq budur. Cənnəti qazanmaq gəlib Suriyada kimisə balasını öldürmək deyil. Kimisə insanı öldürmək deyil. Kimisə qanını tökmək deyil. Cənnəti qazanmaq valideynlərə yaxşılıq eləməkdir. Cənnəti qazanmaq elm öyrənməkdir. Cənnəti qazanmaq yaxşı işlər görməkdir. Ona görə Allah təala bizləri bağışlasın. Bu gözəl, xeyirli, bərəkətli gecədə Allah təala bizləri bağışladığı və günahlarını sildiyi və cənnətinə nail etdiyi bəndələrinə eləsin. Amin.